شناسه بیخیزه روح زدا خواهه چو لیش الهونو منگوره وقیاده بکه چو سیبیل عدای سابی عدای سادا زغور مصعدی نای وقعدی نا ده عادی نای تو هدا نا سیبید عدای صدی عدای صد زغوت مصعدی نای وقعدی ناده عادی نای اوه گنا
Вот. Çok sağ olun, Allah razı olsun. Keşti nife tarih dersidir. Bəli, meclisimiz devam edir. Deyir, duz çörek dostunun kıymeti yoktur. Lakin hayatta duz çörek itiren dostlar da çoktur. Her oğlun hünderdi ölkəsi çörek yaşada. Mən bugünkü gündə Elşadı öz yaşı daxilində tanıyıb, onunla çörek kəsib, ona ikinci Elşad dünyasını, yəni dostluq zirvəsi, əgər o doğrudan da həqiqidirsə, qardaş kimi zirvə ucalır. Bu baxımdan mən Timirov hacını, Zalxayev Rəşidi, bir qardaş kimi, bir çətin günün sirdaşı kimi, demək, ehtibar edilən posta layılı bir insan olduqları üçün alqışlayıram. Timirov hacı ailəlidir, Ayşə ömürgü yollaşıdır. Hərçənd ki, hacı özü üzürlüdür, iştirak eləmir. Ancaq ürəyi buradadır, hədiyəsini göndərib, sevincə qoşulub, təbrik eləyib. Mən atası Ramazan kişi məclisdədir, alqışlayıram. Allah ömür versin, belə oğulla ata fəxr eləyə bilər. Eyni zamanda Zalxayev Rəşid ailəlidir, Məhkürə xanımla birgə təbrik eləyirəm, göz aydınlığı verirəm. Bağmanov Mehmanı şərəfinə qeyd eləyirəm. Heydərov Adili təbrik eləyirəm. Murtuzov Ceyhına deyirəm, toyunuz mübarək olsun. Rahib həkimi, qulam həkimi alqışlayıram. Eyvaz qardaşa Nuriya xanımla birgə deyirəm, eşq olsun. Həmçinin Çingiz Moskvadan hədiyəsini göndərib təbrik eləyib, təşəkkür eləyirik. Və demək, kəndimizdən, Qabaqçöldən, rayonumuza demək, tutarlı vəzifədə işləyən qayıqçılarından Kanayev Şamil qardaşı alqışlayıram. Elayev Elşada demək, göz aydınlığı verirəm. Hə, dostlar, indi buyurun. Demək, toyun bu şirin çağı. Adınızı çəkildi, çəkməyənlər də kim ki özünü dost hesab edirsə, mən yaxına dəvət eləyirəm. Bugünkü gündə bu gözəl, mənalı ilk nübar toyunda dostunuzun ailəsindəki bu uğurda öz sevincinizi demək, bəxş edin. Buyurun, hər halda axsaqqalı eşidək. Məncə yerinə düşər. Movzan Niqasov Şəngidi Xaraba. Yəni, təbrik ki, üçün evi. Allah əsbəxtilik qeyi, versin həyat qeyi. Eşad, təbrik ki, üçün. Fərdə, məngi təbrik ki, üçün. Diyana, məngi xoşbəxt qeyi, başad, nuhaq qeyi. Məcə bəcəm qeyi, sağ. Xızan qırpaç bu qeyi. Ailəsi yox, hələyə yarabə. Diana, təbrik üçün etəyəz. Mən öz qızıma nə arzularımsa, sənə də onu arzularıram. Xoşbəx ol. Axşamız xeyir. Eşad, mənim qardaşım, mənim kumilim. Hətta insan öz balasına, öz
Həyatına nə arzuluyorsa onu arzuluyorum sənə. Yana Allah sən xoşbaxt eləsin. Sən elə bir gözəl ailədən, elə bir gözəl belə deyim də valideynlərdən mənim tanıdığım qədər elə bir gözəl atanın övladısan ki o gözəllikdən sənə gözəl həyat yoldaşı, mən o həyat yoldaşını da tanıyıram. Allah sizi var eləsin. Allah sizi o qədər xoşbəxt eləsin ki sən atanın, ananın, bütün nəslin gözündə ürəyimdən mənim balamın mənim balama nə arzuladığım qədər sənə arzu eləyirəm. Allah səni var eləsin. Allah səni xoşbaxt eləsin. Allah sənə xeyirli övlad nəsib eləsin. Təbrik eləyirəm səni. Maz, sizi təbrik eləyirəm. Siz yaxşı dostlarsınız, yaxşı qardaşlarsınız. Siz heç də. Siz ürəksiniz. Allah sizi var eləsin. Yenə deyəm, təbrik eləyirəm deyənəm. Ürəyimdə ən gözəl öz balama nə arzularım qədər də sizə arzulayıram. Eşad, sən mənə kum edirmişsən. Yenə də deyirəm, dönə dönə. Mən belə deyim də biz balacayıq, biz yaşda balacayıq. Sizdən nələrsə götürürük. Allah sənə nə nəsib eləyibsə, sən bu günlərin nəyə sevinirsənsə Allah bizi ona sevindirsin. Sağ ol. Eşazı, təbrik görüşüm var. Yərməmə gəni, gəl kəni bir çox qur, cədə kəni bəgə cədə bəgə. Yərməmə gəl, heç səhnə qur, həncə bəgə cədə qur. Allah səhəmə bir çəvə, mə qədər sağ ol. Ha. Eyvah sözü var. Çok sağ olun dostlar, musiki seçmişsin. Hansı musiki gelir? Ha. Keep moving, keep moving. Rosh Bitana.
başka dileği aziz al Allah. Galiba bunu rüzgar şinanı dönüldü hadi Allah. Thank you.
bakan yarın. Kara gözlün çözüldü, günahım o devirin. Niye ne üzülsen, günahım o devirin. Niye ne üzülsen. Ah o güzeller, sevdalı güller, sevgi bizi dikanı bir garip akşamlar. İlk görüşünü, muhabbetini, divarıdır yukarıdır garip akşamlar. Ah o güzeller, sevdalı güller, sevgi bizi dikanıdır garip akşamlar. İlk görüşünü, muhabbetini, divarıdır yukarıdır garip akşamlar. Üzür istəyirəm sizdən, məni düz başa düşün. Əyləşək yerimizdə.
Субтитры сделал DimaTorzok.
Təşəkkür eləyirəm, Allah razı olsun, Allah hamının subaylarına qismət eləsin. Bəli, məclis davam edir, mən indi burada hələ sağlıqlar çoxdur. Ancaq istəyirəm ki, demək, Diyana xanımın ilk öncə dostlarını təbrik eləyim. Onlardan mən Nigarı, Nureli, Dinaranı, Zarimanı, Məryəmi, Ramiləni, Tüzaləni, Ayşəni, Elviranı, Havva bacını, eyni zamanda Mədinəni, Aynurəni, Cəmiləni, Gülnarı təbrik eləyirəm ki, rəfiqənizin bugün demək ailə həyatına addımlar atdığı gündür. Allah sizin de subaylarınıza qismət eləsin. Sinif yoldaşlarından Abdullahını, Maqanı, Xəlili, Maralı, Sanuru, İmranı, Nürəddini alqışlayıram. Və adlarını çəkdiyim insanları mənim yanıma dəvət eləyirəm. Gəlsinlər, təbriklərini bildirsinlər. Sinif yoldaşları və dostlar, gəlin təbrikinizi bildirin, sonra tort kəsiləcək və məclisimiz dinləşəcək. Buyurun. Buyurun, adları çəkilən dostlar və sinif yoldaşları. Təbrik edirəm, Diana. Sevib seçdiyinə xoşbəxt olsun. Bu cə şəsliyə. Öncəliklə, mən də bütün məclis əhlini salamlayıram. Mən sinif yoldaşları adına gəlinimizi təbrik eləmək istəyirəm. Ondan da öncə mən Fəridə xalanı, Elşad əmini təbrik eləmək istəyirəm. Onlar bizə belə bir bacı böyüdüblər. Biz olmuş məktəbdən bir şey bacı qardaş. Biz bugün də elə bacı qardaş olaraq buradayıq. Bayaq mən onu elə o aşağıdan Şadlıq Sarayına gətirəndə mənim bir dənə öz bacım var, bir dənə də bacılarımdan birisi də Diyanadır. Mən bacımı bugün evləndirirəm, onun xoşbəxtliyini yaşayıram. Diyanaya da xoş sözlərimi çatdırmaq istəyirəm, təbrik edirəm, xoşbəxt ol, can sağlığı, xoşbəxtlik. Yaxşı ailə həyatı arzulayıram sənin üçün, sağ olun. Həm dostum, həm sirdaşım, canım bacım, səni təbrik eləyirəm. Canım bacım, yaxşı ki varsan, yaxşı ki mənim bacımsan. Deyirlər, dünyada yeganə varlıq anadır ki, əvəz olunmur. Amma məncə yeganə varlıq bacıdır ki, ananı əvəz edə bilir. Təbii ki, çərçivə daxilində. Yaxşı ki varsan, canım bacım. Çox sağ olun, təşəkkür eləyirəm. Diana, xoşbəxt ol, qoşa qarayan. İndi sinif yoldaşlar və dostlar, keçirsiniz. Diana xanım, siz də düşürsünüz aşağı tort stoluna. Tort kəsiləcək, məclisə bir şirinlik gələcək. Ansambulla sizi feyziyan verəcək, buyurun.
şirin sizə ailə həyatı arzulayıram və subay sinif yoldaşlarına, dostlarına Allah qismət eləsin. Gəlsin qəşəng bir musiqi, buyurun. Mən hər iki kollektivi rəqsə dəvət edirəm, buyurun. Başına gözüne al boşanı yıran
gözün ağlam bir canım. Sarışınım, söyle olar sana mı benim yarım? Bir meşit rengi var sende, günler nehri var sende. Al sen de ben de sen de sarışınım. Bir meşit rengi var sende, günler nehri var sende. Al sen de ben de sen de sarışınım. Mən xahiş edirəm, vaxt yoxdur. Mən düz başa düşün. Mən xahiş etdim axır, mən düzgün başa düşəsiz. We'll be right back.
Çok sağ olun, teşekkür ederim. Allah razı olsun, subaylar için olsun. İncimeyin, vakt mehdudiyeti var. Beni başa düşenlere teşekkür ederim. Allah'ımıza can sağlığı, uzun ömür, subaylarımıza toy büsat kısmet eylesin. Teşekkür. Böyle indi ise icazı verin. Ailenin her açılan sabahta karşılaştığı komşuları ben tebrik edeyim. Komşulardan rahmetli Maçalon Mehmet Mellim ya da salıram. Allah ona rahmet eylesin, onun ailesini. Eyni zamanda Səfiyyə bacını və beləliklə Mamedov Şəmsəddindən başlayaraq demək Cəbrailə qədər olan bütün qonşuları kimlər gözünü Elşad qardaşa, Fərdə xanıma qonşu hesab edirsə onları təbrik edirəm, göz aydınlığı verirəm və yaxına dəvət edirəm və qonşuluqda bir tofiq də var xəstə Allah ona da şəfa versin Allah onu ailəsinə demək şirinlik qismət eləsin Qonşular, xahiş edirəm, buyurun, gözləmirsiniz bu dəqiqələri, gəlin yaxınlaşın, təbrikiniz varsa bildirin və rəqs meydanını sizə xidmət edir. Qonşular, yoxsa özüm oynayacağım. Ha, qonşular iştirak edir mi qardaş? Xahiş edirəm, adlar çəkildi burada. Qonşular. Təbrik edirəm, xoşbəxt olsun. Ha buyurun buyurun. Ha gelsin avarışkı müzika istiyorlar. Maestro buyurun. Телефону не бимо
Fakat nezi şunim şu bili zamana, şu bili zamana. Bak bak homura kalade, rekule bi kahdi, rekule bi kahdi. Ruhina mi derogo, şayse u kore udu, şayse u kore udu. Bak bak homura kalade, rekule bi kahdi, rekule bi kahdi. Ruhina mi derogo, şayse u kore udu. Şeyzevo bole udo Yavaş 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 yavaş. Hoş
edelim. Sonuncu bir musiki seslenir. Bak yoktu. Bak yoktu. Fahiş edelim. Çok sağ olun, teşekkür ederim. Ne etmek olar? Ben hiç değil, ben hiç kimin düşmanı değilim. Hayat ederim, beni düz başa düşün. Konuşlara teşekkür ederim, Allah ömür versin. Vakt beledir, ne yapayım kardeş? İmkan yoktu. 12'de kurtarmalı toy. Şimdi ise icazı verin ben, bu ailenin bugünkü sevincini toyla Büsat'ta ucaldan, bey evini burada yaşadan, Bağmanoğlu ailesinin şerefine kaydedeyim. Kollektive göz aydınlığı verim. Allah hoşbaxt eləsin deyim. Bugünkü gündə göstərdiyiniz etimat onların nümunəvi ailə həyatına nəsib olsun. Buyurun, kollektiv rəhbəri gəlsin yaxına. Bugünkü toy düyün gənclərin gələcək ailə həyatı haqqında öz arzu istəklərini bildirsin. Hə, Bağmanovlar ailəsi. Təzə qohumlar, kollektiv rəhbəri kimdir gəlsin yaxına?
Мен бүгін чок шадам. Чок шадам бүгінкі күн. Икі айла бұрда қоғым олур бүгін. Мен шахсам сіздері тәбрік едірем, вайденлері. Оғлан тарафі де вайденлері тәбрік едірем. Хәмеше біле шад күнлерді йығышақ біз. Сізін олаларыңызды да мен тәбрік едірем. Хошбәқт олсынлар. Алия садалати ве узун омир олара арзу илейрем мен. Хошбәқт олсынлар. Нормальный соварский музыка, çok sağ olun, teşekkür ederim. Ve kollektif rakse davet ederim. Ham birlikte gelir, karşı ederim vakti düzgün kıymetlendirerek. Buyurun. Oh, God, no, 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 no.
Qasimun buna həc qala İnsan həc qalıcaq bir Asiyyat bu becək Bir besin ağab hayvanlar Çox həqibi var İnsan həc qalıcaq bir Asiyyat bu becək Bir besin ağab hayvanlar Çox həqibi var həc qala Yıkılamın yıkılamın
göre düştü. Adını dilden dile düştü. Leyli oğlum çöllere düştü. Bahrım oldu yara gözüne. Leyli oğlum çöllere düştü. Bahrım oldu yara gözüne. Kara gözler, kara gözler. Karşı bağıra, kara gözler. Kara gözler, kara gözler. Karşı bağıra, kara gözler. Aldı elini başımdan. Ramazan İkani Baba. O mahnı verin bir de demet olsa. Reyna. Muhammed İkani Baba.
Sağ olun, çok sağ olun, teşekkür ederim. Gösterdiğiniz eğitimada göre Allah sizden razı olsun. Bağmanoğlu ailesine yığacağım mənalı rəqslər için minnettarlığımı bildirirəm. Ve aynı zamanda mən, kardeş çok sağ ol, Allah kamil ömür versin. Ve aynı zamanda mən Grand Palace Şadlı Evinin rəhbərliyinə, onun xidməti işçilərinə teşekkür ederim. Allah razı olsun. Ulduz instrumental ansambluna bütün heyətə yorulmazlığı arzulayıram. Müğənnilərimizdən əlbəttə biz Magaya, Aybəniz xanıma yorulmazlıq, can sağlığı arzulayırıq. Və eyni zamanda Anar Studiyasına təşəkkür edirəm. Hamınızla sağollaşıram. Gecəniz xeyrə qalsın. Toyumuz mübarək olsun. Vağzalı gəlsin indi. Biz Diana xanımı yola salaq. Vağzalı. Buyurun Diana xanım. Geceniz xeyrə qalsın, toyumuz mübarək olsun. Çox sağ olun.